Cənab prezident, hörmətli Mehriban xanım, biz sizə güvənirik, biz sizə arxalanırıq. Sadəcə Quba rayonunda bəzi Xaçmaz rayonunda bəzi məmurlar öz başınaçılıq edir. Kanalımıza müraciət edən Quba rayon sakini Etibar Vəlixanov deyir ki, onun babası Şaiq Vəlixanov 2010-cu ildə vəfat edib və 11 il sonra babasının vərəsəliyi ortaya çıxıb. Daha sonra şikayetçi babasına məxsus yerin sökülərək yerində tanımadığı vətəndaş tərəfindən tikinti aparıldığını görərək aidiyyatı qurumlara müraciət edib. Lakin aidiyyatı qurumlar onun işinə laqeyd yanaşıb. Şikayetçi problem ilə bağlı ölkə başçısına müraciət edərək yardım istəyir. Mən Vəlixanov Etibar Vəlixanoğlu, Quba rayon Hacı Hüseyinli kənd sakini. Mən bu mediada müraciət etməyimdə səbəb Azərbaycan Respublikası Prezidenti İlham Əliyev cənablarıdır. Azərbaycan Respublikasının birinci xanımı Mehriban xanım Əliyevadır. Cənab prezident, hörmətli Mehriban xanım, biz sizə güvənirik, biz sizə arxalanırıq. Sadəcə Quba rayonunda bəzi Xaçmaz rayonunda bəzi məmurlar öz başınaçılıq edir. Mənim babam Vəlixanov Şair Ələsgər oğlu 2010-cu ildə dünyasının dəyişməsinə baxmayaraq 2020-ci ilin dekabr ayında onun vərəsəliyi açılıb. 11 il sonra vərəsəlik açılması bu nə deməkdir? Bu qanunsuzluqdur. Qanunsuzluğa baxmayaraq, yəni mən müraciət etmişim Azərbaycan Respublikası Baş Prokurorluğuna. Baş Prokurorluğundan mənə ağzından gələn yazılıb. Xaçmaz rayon prokurorluğuna ötürülüb. Qanun cinayəti gizlətməyə çalışırlar. Mən məlumat vermişəm ki, 582-291 nömrəli texpasport təyin edib, təsdiqləyib Xaçmaz rayon 5 aylı ərazi idarəsi, daşınmaz əmlakın. Bu sənədi ona verilib Xaçmaz rayon notariat kontoru verdiyi vərəsəlik şəhadətnaməsi əsasında olub. Mən də bildirmişəm ki, 582-291 nömrəli texpasport ortalığa çıxarılsın, istintaqa gətirilsin və Xaçmaz rayon notariat kontorunun verdiyi vərəsəlik şəhadətnaməsi ortalığa çıxarılsın. Əgər Xaçmaz rayon notariat kontoru verməyibsə, hansı təşkilat veribsə o üstə çıxarılsın. Bizim bir icazəmiz olmadı, mənim atam dünyasını dəyişib. Vərəsəlik payı mənə çatır, atama çatan vərəsəlik payı. Bizdən bunu gizlətməyə çalışırlar, bizə bunu heç nə demirlər. Quba rayon icra hakimiyyəti məmarlıq və tikinti şöbəsinin müdürü Şahin Aslanov Şamil oğlu. Yaxınlaşdım, müraciət edim ki, buna babamdan qalan mülk sökülərək əvəzinə yenisi tikilir. Bu hansı əsasadır? Mənə sənəd göstərdi ki, vətəndaşın sənədləri var. Sənədlərə baxış keçirən zaman məlum oldu ki, bəli, həqiqətən də Xaçmaz rayon notariat kontoru verdiyi vəsait şəhadətnaməsinin əsasında verilmiş tək pasportdur. Xahiş edirəm sizdən, bu sənədlər üzə çıxarılsın və öncədən sizə təşəkkür edirəm.